Bismillahirrahmanirrahim. Belə bir sual ünvanlanır ki, məcburiyyətdən maddi gəliri əldə etməkdən ötürü iş yoxdur, şərait çətinlik şəraiti yaranıb, heç cür, heç bir yerdən iş tapmaq olmur və maddi gəlir əldə etmək olmur. Bu halda mən haram içki verilən toyda və yaxud da kafedə işləyib, xidmətçi kimi işləyib, öz ailəm üçün, özüm üçün pul qazana bilərəm, ya yox. Qeyd edeyim ki, bir məclisi qurmaq var, məclisi ərsəyə getirmək var, bir məclisdə müəyyən bir sahədə xidmət getirmək var. Məclisdə xidmət eləməklə məclisi qurmaq fərqli-fərqli şeylərdir. Məclisi qurmaq, haram məclisi qurmaq özü bir böyük günahdır və haramdır. Amma məcburiyyət üzündən heç bir yerdən iş tapmadığı təqdirdə, çətinlik yaşadığı təqdirdə burada bir xidmətçi kimi həmən məclisdə məcburiyyət üzündən hər kəs işləyib, kafedə və yaxud da toy məclislərində işləyib ailəsi üçün çörək qazanırsa, ailəsi üçün ailəsinin maddi ehtiyaclarını təmin edirsə, bu halda problemi yoxdur, heç bir günah da qazanmış olmur. Bəli, həmən ərsədə müəyyən haramların eşidilməsi və yaxud da müəyyən məsləhətə uyğun olmayan işlərin görülməsi, işlərə diqqət problem yaratmış olsa da belə köklü şəkildə bir harama səbəb olmur və bu iş icazəlidir. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.